Bir pozitif məlumat var ki, son bir ay ərzində ölüm sayıları, əgər əvvələ qlobal olaraq ölüm sayıları 7% idisə, indi bu rəqəm 6,4 kimi qiymətləndirilir. Yəni ölüm halları azalır. Tibb müəssisələri hazırlıqlı qarşılayırlar bu vəziyyəti və hazırlıqlı olduqlarına görə də ölüm sayıları azalır. Xilas olma və sağalma faktları isə qlobal olaraq 38% təşkil edir. Bizim ölkədə isə bu faiz 68%-dir. Bu isə pozitiv indikatordur. Yəni sağalma göstəricilərimiz yüksəkdir.